Merhaba aziz izleyiciler. Bugünkü size tanıtacağım traktörümüz Almanya İtalya istihsalı olan 400 Power şirketinin istihsal ettiği Mehenk 6205C traktörüdür. Traktörümüz Almanya İtalya istihsalıdır. Dünyanın en 5 Mehenk şirketlerinden birinin istihsalıdır. Cenab-ı Kafkaz'da demek olar ki yok, hatta elədi bir ilk olarak Genç Otomobil Zavod'da istihsal olunur. Ümumi məbləğləri isə sizə məbləğ deyil, sadəcə dövlət tərəfindən nə qədər güzəşt olunurdu, onu sizə tanış etmək istəyirəm. Traktorumuzun dövlət güzəşti, 40% güzəşti 79.400 manat, dövlət sizi fikirləşib, 79.400 manat sizə güzəşt edildi. Və sizə də məsləhətim budur ki, bu cür traktoru qaçırmayasınız, Azərbaycanda demək olar ki, bir ilki demək olar ki, bu qədər indirim, dövlət sizi düşünüb. 79.400 manat güzəşt edildi. Gördüyünüz kimi de Mehenk traktörüdür, her bir keyfiyyatı malikdir. Öz konfiksasiyasında kondisioneri mövcuddur. Sonra deyim size, silindirlerin sayı 6'dır. Dizelde işlenilir, tekerler 4-4'dür. Nominal tezlikler dəqiqədə 1600'dür. Traktörün təcrüb olunmuş kütləsi isə 7704 kg'dır. Sonra size de yanacak çayının həcmi isə 345 litre olacaktır. Buyurun tanış olun traktorunuzla. Mənim demək olar ki, sözə ehtiyac yoxdur. Gözlə də görsəniz özünüz qərar verəcəksiniz ki, həqiqətən də traktorunuz möhtəşəmdir. Sərgimizdə demək olar ki, ən keyfiyyətli traktorlardan biridir. 400 Power şirkəti. Buyurun gəlin, dövlət 79.400 manat. Bunu üstünə basaraq deyirəm. 79.400 manat və dövlət sizi düşünüb və indirim, güzəşt indirim edib sizin üçün. Əgər almaq istəyirsinizsə də aşağıdakı nömrələrlə əlaqə saxlayın.